Bakı şəhərində vətəndaşların etibarından sui-istifadə edərək onları aldadan və pullarını ələ keçirən şəxs saxlanılıb. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsində əməkdaşlarının həyata keçirdikləri əməliyyat-axtarış tədbiri nəticəsində paytaq sakini əvvəllər cinayət məcəlləsinin 178-ci, yəni dələduzluq maddəsi ilə məhkum olunan Əhməd Cəfərov tutulub. Araştırma zamanı onun Binəqədi rayonunda 5, paytaxtın digər rayonlarında isə 6 nəfəri dərədüzlüyü edərək aldadıb pullarını ələ keçirdiyi məlum olub. Qeydədəki Əhməd Cəfərov ifadəsində zərər çəkənlərə kreditlə avtomobil satacağı vəd edib və onların etibarından sui-istifadə edərək aldatdığını bildirib. Bərmanovda 4 nəfər, Nəsimiddə 1 nəfər, Yasamalda 1 nəfər, Binəqəddə 5 nəfər aldatmışlar. Ümumilikdə zərər çəkənlərə ə, hardasa 25 mindən çox ziyan vurmuş. Saxlanan şəxs barəsində 5-ci polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əhməd Cəfərov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onun digər qanunsuz əməllərinin müəyyənləşdirilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.